6. 5. buyurdu: Məsumlar, ömrü azaldan əməllərdən yalan danışmaqdır. Yalan çox böyük günahdır. Mənə bilsən qəribə nə gəlir? 2 dənə hədis. Biz bəzi vaxtlar yolla gedirik, görürük bir nəfər, məsələn şərabxor, bağışlı ifadəyə görə, yıxılıb qalıb yerdə, baxırsan ona, sən nə bədbəxt insandır bu insan. Niyə? Çünki şərab içib, düzdürsən. Amma xəbəri yoxdur ki, hədislərdə buyurulur, yalanın günahı şərabdan pisdir. Özü ondan böyük günah edir, öz gününə yanmır. Filan kəsin gününə baxır, ürəyə ağrıyır. Fərqi yoxdur, bəzi insanlar var, vəziyyətdən çıxmaq üçün yalan danışır. Olmaz. Günahdır, olmaz. Xanım var, həyat yoldaşına yalan danışır. Olmaz. Bu yalanın ömrü azdır. İnsanı bərbad günə qoyar. Xüsusilə Allaha yalandan and içir. Cürət o qədər eləyib ki, Allaha yalandan and içir. Kökü bilirsən necədir? Əvvəl-əvvəl and içməzdi. Birinci ki, adi yalanlara başladı. Get-gedə bu artdı. Artdı, indi Allaha da yalandan and içir. Lap əvvələ də qayıtsam, hədislərdə var ki, zarafatla belə yalandan danışmıyor, zarafatla. Əvvəli zarafatla başlayıb, sonra çevrilib həqiqətə, ondan sonra da gedib Allaha yalandan içir. İmam Həsən əleyhissalamın dövründə oldu bu hadisə. Biri gəldi İmam Həsənə, dedi, 1000 dirhəm mənə borcdursan. Dedim, mən sənə borcum yoxdur. Dedi, borcdursan yalanla. Dedi, insan nə həddə çatır, məsuma gəlir, deyir ki, sən mənə borcdursan. İmam Həsən dedi, gəl gedək qazinin yanına. Qazı da şüreyh idi. Allah lənət eləsin. Gör, İmam Həsən kimi gəlir qapısına, neynəsin? Gəldi şüreyhin yanına bunlar ikisi. Şüreyh haqqında bir vaxt danışaram. Gəldilər ikisi, diyandılar orada. Şüreyh İmam Həsənə dedi ki, sən borcdursan buna, dedi, yox. Dedi, and iç, dedi, mən and içməyəcəm. O and içsin. Dedi, sən and iç. Şüreyh indi buna başa salı ki, belə and iç. İmam Həsən dedi, yox. Dedi, mən necə deyəcəm, elə and içsin. Dedi, yox. Dedi, mən söz və söz deyirəm, belə and içkinəm. Dedi, buyur. Dedi, bax dinən, billahi. Dedi, billahi. Yəni, and olsun Allaha. İnnə ləkə aleyyə həzə. Sən Həsən, mənə borucdursan. O da bu sözləri təkrarladı. Dedi, xuzil əlif. And düşdün, dedi, hə, götür bu mini. Götürdü. Deyirlər, mini götürən kimi çevrildi ki, geçsin 2 addım, 3 addım yıxıldı yerə. Gəldi, baxla, gördü, öldü. Ömrünü Allah elə aldı. Çox çəkmədi. Yalandıdır. Belə azaldır insan ömrünü. Günah bax budur, günah bizim hər şeyimizi alır əlimizdən. Ömrümüzü də alır əlimizdən. Hər şeyimizi. Çalışaqın bu günahdan uzaqlaşaqın. Çalışaqın bu günahlardan xüsusi insanların yanında yox. Bəzi vaxtlar insan deyirsən, ruhanın yanında o dilinin iffəti var, qoruyur. Amma ruhani olmayanda başlayar. Şükür Allah, heç yenə də ruhaniyə ehtiram edir. Şükür. Amma yenə də burada fərq yoxdur ki, Allah mənə baxır axı. Ruhaniyə ehtiram gözəldir. Mənim kimi günahkar bəndələr gələ eləsin. Amma bu bir yerə aid olmaz.